Tovuzda iki qardaş faciəvi şəkildə ölüb. Rayona qonaq gələn şəxslər dəm qazından boğularaq dünyalarını dəyişib. Belə ki, Bakıdan Tovuzun Əsrik Cırdaxan kəndinə yas mərasiminə gedən 1952-ci il təvəllüdlü Rafiq Bayramov və qardaşı 1961-ci il təvəllüdlü Ramiz Bayramov gecələmək üçün atalarına məxsus evdə qalıblar. Səhər saatlarında evdən onların meyidi tapılıb. Bayramov qardaşlarının dəm qazından ölməsi məlum olub. Hadisə ilə bağlı araşdırma aparılır.